Şərqdə ilk opera yazan qadın bəstəkar, xalq artisti Şəfiqə Axundova tarixin bu günü dünyaya gəlib. 1972-ci ildə Gəlin Qayası əsərini yazmaqla adını musiqi tarixinə həkk edib. Bəstəkarın Azərbaycan şairlərinin sözlərinə yazdığı lirik mahnıları və romansları daha çox şöhrət qazanıb. O 600-dən çox mahnı və romansın Ev Bizim, Sir Bizim operettasının müəllifidir. Yaracılığında balacaları da unutmayan sənətkar Təlxəyin Nağılı, Dovşanın Ad Günü və bir çox uşaq tamaşalarının musiqisini bəstəliyib. Şəfiqə xanımın yaracılığında onun profesional bir bəstəkar kimi yetişməsində Üzeyir Hacıbəylinin xidmətləri əvəzsizdir. Bu istedadı görən Üzeyir bəy onu ilk musiqi savadı almaq üçün Hacı Xan Məmmədovun tar sinfinə göndərir. Məhz tar sinfinə göndərməsi gələcək bəstəkarın yazacağı əsərlərin xalq ruhunda olmasını təmin etməkdən irəli gəlirdi. Çünki Üzeyir bəyin belə bir fikri vardı ki, hər bir bəstəkar mütləq öz milli alətlərindən birində mükəmməl ifa etməyi bacarmalıdır. Belə olan halda o xalq musiqisini daha dərindən mənimsəyər və yazdığı əsərlər də xalqın ruhunda olar. Xəyal etdiyi sənət idealına qovuşan Şəfiqə Axundova bu mənada həmişə özünü xoşbəxt sənətkar hesab edirdi. Bu çətin və məşəqqətli yolda sənətkara xas olan bütün nailiyyətlərdən onun ömrünə pay düşüb.